ölkədə və dünyada baş verən ən son xəbərlər xəbər portalı xəbər kanalınızda. Zəhmət olmasa kanala abunə olun və videonu bəyənin. Biz əvvəllərdə demişdik, pandemiyanın bitməsi üçün əhalinin təqribən 3-də 2 hissəsinin immunitet qazanması lazımdır. Bu təqribən 70-75% edir. Onda pandemiya təhlükəsi sovuşa bilər. Ox24.com xəbər verir ki, bunu Real TV açıqlamasında Təbibin Elmi Komitəsinin sədri, Elmi Tədqiqat Profilaktika İnstitutunun direktor müavini Profesor Akif Qurbanov deyib. Akif Qurbanov bildirib ki, hazırda bütün vaksinasiya olunanların sayı 1.7 milyondan çoxdur. Bu təqribən 20-25% əhali deməkdir. Hesab etsək ki, bir o qədər insanlar da xəstəliyi keçirib sağalaraq immunitet qazanıb. Onda hesab etmək olar ki, əhalinin yarısı və ya yarısından çoxu bir hissəsi artıq immunitet qazanıb. Biz əgər rəsmi rəqəmlərə baxsaq, xəstəliyi keçirənlərin sayının bir qədər az olmasını görərik. Amma həm də onu da qəbul etmək lazımdır ki, xəstəliyi həqiqətən keçirib sağalanların sayı rəsmi statistikadan yüksəkdir. Çünki rəsmi statistikaya düşməyən xəstələnib sağalanlar da var. Bu yəqin ki, böyük bir rəqəmdir. Yaxın müddətdə bizim əhali qrupumuzdan immunitet qazanmışların sayı biz dediyimiz rəqəm qədər olacaq və ona yaxınlaşacaq. Buna görə də yaxın vaxtlarda pandemiyanın bitməsini gözləyə bilərik. Qeyd edək ki, hazırda ölkədə vurulan peyvəndlərin ümumi sayı 1.986.969. Birinci mərhələ üzrə vaksin olunanların sayı 1.134.376, ikinci mərhələ üzrə isə 852.593 nəfər təşkil edir.